Yok, plastikti. Yeme. Bu ziyandır. Yeme, yeme. Düz deyir. Süt payını Nazilə xanım saxlayar. Saxlayaram. Nazilə xanım, xama faydalı və qidalı olsun deyə onu plastik, plastik qaba doldurmazlar. Ziyanlıdır. Xamanı şişə qabda süfrələrə gətirir. Biz də təbii sütdən qayğı ilə qaymaq dadlı kənd məhsulu hazırladıq. Sağlam qalsın deyə səba xamasını şişə qabda süfrələrə gətirdik. Səba xaması, şişə qablı, qaymaq dadlı, kənd məhsulu. Səba, təbiətdən mətbəxə. Səba xaması, konservantsız, saxlama müddəti 14 gün.